Hər vaxtınız xeyir. Həftənin mədəni gündəmi ilə qarşınızdayıq. Paytaxt Bakıdan və regionlardan olan bütün xəbərləri Renesansda izləyin. Bugünə izləyəcəkləriniz. Dahi bəstəkardan yadigar qalan nadir not yazıları. 30 ölkədə təqdim olunan Türkiyənin Beynəlxalq Aktivist Sənətçilər Birliyi. Rənglərin su üzərində təkrarsız ahəngi. Bakını sübdən gün batana da izlədik. Regionlarda yeni tamaşalar təqdim olundu. 46 ildir fəaliyyət göstərən Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı. Şəfa verən əllər sərgidə nümayiş olundu. Həftənin ən önəmli xəbərindən başlayırıq. Tarixdə heç nə gizli qalmır. Bu həftə buna bir daha əmin olduq. Azərbaycan Milli Tarix Müzeyinə Azərbaycan musiqisinin banisi, dahi bəstəkar Üzeyir Hacıbəylinin öz əli ilə qələmə aldığı nadir not əl yazmaları təhvil verilib. İzləyək. Milli Azərbaycan Tarix Müzeyi dahi bəstəkar Üzeyir Hacıbəylinin əl yazmalarını aşkar etdi. Milli Azərbaycan Tarixi Müzeyinin etnografiya, sənədli mənbələr, hədiyələr və xatirə əşyaları fondlarında dahi bəstəkarımız Üzeyir bəy Hacıbəyliyə və ailəsinə məxsus bir sıra materiallar qorunub saxlanılır. Demək, bu yaxınlarda muzeyimizin keçmiş əməkdaşının sənədlər qovluğunda demək, Üzeyir bəy Hacıbəyliyə məxsus böyük marağa səbəb olan demək, iki əl yazması aşkarlanmışdır. Bu əl yazmalardan biri bəstəkarın 1930-cu ildə Sovet hakimiyyətinin 10 illiyi münasibəti ilə yazdığı himndir. Əsər ilk dəfə xor orkestr və müəllifin müşayiəti ilə ifa edilib. Əsəri növbəti dəfə 1931-ci ildə keçmiş Leningrad Filarmoniyasının orkestri ifa edib. Həmin himnin, həmin əsərin birinci səhifəsindən deməli, onu biz görürük ki, deməli, söz və musiqi Üzeyir bəyə aiddir. Demək, əsər xalq çalğı alətləri, tar, kamança, dəf, balaban və piano üçün nəzərdə tutulmuşdur. Digər əsər, demək, Azərbaycanda 1934-cü ildə görkəmli İran şairi Firdosinin min illik demək, yubileyi təntənəli qeyd olunur və həmin ərəfədə Üzeyir bəy onun deməli Şəhnəmə poemasına müraciət edərək kantat əsərini qələmə alır. Həmin əsər də demək xor və solo üçün nəzərdə tutulmuşdur və əsərdə bizim milli rəqslərimiz öz əksini tapmışdır. Qeyd edək ki, hər iki əl yazma bəstəkarın ev muzeyinə təqdim edilib və müəyyən edilib ki, bu yazılar yeganə nüsxədir. Musiqi şünas, publisist, dramaturq, pedagog və ictimai xadim Üzeyir Hacıbəylinin öz əli ilə qələmə aldığı nadir not yazılar muzeyin ekspozisiyası və nəşrlərində təqdim ediləcək. Türkiyə və Azərbaycan əlaqələri bugün bir çox sahələrdə, o cümlədən mədəniyyət və incəsənət sahəsində də inkişaf etməyə davam edir. Bu əməkdaşlığın bariz nümunəsinin bu həftə bir daha şahid olduq. Belə ki, 2000-ci ildən fəaliyyət göstərən Türkiyə Beynəlxalq Aktivist Sənətçilər Birliyinin Azərbaycan təmsilçilərinin üzvlərinin rəsm əsərlərindən ibarət kitab kataloqunun təqdimat mərasimi keçirildi. 30-dan çox ölkədə təmsil olunan birlik 3 ildir ki, ölkəmizdə də fəaliyyət göstərir. Təqdim olunan yeni kitab kataloqunu siz də izləyin. Atatürk Mərkəzində Türkiyənin Beynəlxalq Aktivist Sənətçilər Birliyinin Azərbaycan təmsilçiliyinin üzvlərinin rəsim əsərlərindən ibarət kitab kataloqunun təqdimat mərasimi keçirildi. Bugünkü tədbirimiz bizim demək olar ictimaiyyətə, cəmiyyətə artıq bizim vizit kartımızın, yəni kataloqumuzun təqdim olunması ilə bağlı idi ki, artıq biz rəsmi şəkildə bir kitab kataloq formasında özümüzü sübut eləmək istəyirik ki, biz buyuq. Yəni, bizim üzvlərimiz bu, bizim səviyyəmiz bu. Və inşallah mən fikirləşirəm ki, bizim gələcək tədbirlərə, geniş tədbirlərə imza atmaq imkanlarımız olacaq. Tədbirdə qeyd olundu ki, eyni dilə, dinə, tarixə malik olan Türkiyə ilə Azərbaycan əlaqələri bugün bütün sahələrdə, o cümlədən mədəniyyət, incəsənət sahələrində də inkişaf edir. Beynəlxalq Aktivist Sənətçilər Birliyinin Azərbaycan təmsilçiliyinin hazırladığı Azərbaycan rəssamlarının rəsm əsərlərindən ibarət kitab kataloq da bu əməkdaşlığın bariz nümunəsidir.
Tədbirdə Azərbaycan təmsilçiliyinin yeni üzvlərinin üzvlük vəsiqələri də təqdim olundu. Birliyin yeni üzvləri olan gənc rəssamlar çıxışlarında qeyd etdilər ki, onlar da Azərbaycan incəsənətinin inkişafına öz töhfələrini verəcək və təmsilçiliyin fəaliyyətində yaxından iştirak edəcəklər. Bu birlik uluslararası aktivist sənətlər birliyi bütün Türk dünyasında sanki sənətçiləri birləşdirən bir birlik kimidir. Azərbaycan sənətçilərini dünyaya çıxartmağa, ümumiyyətlə Türk dünyası sənətçilər arasında bir qarşılıqlı gözəl münasibətin yaradılmasına xidmət eləyir. 3 il bundan öncə elə həmin bu zalda Genel Başqanımız Ümidi Yaşar Işıqxan Azərbaycana gəldi və Azərbaycanda birliyin təmsilçiliyi yarandı. Yarandığı gündən indiyənə qədər hər il demək olar ki 4-5 dəfə biz Uluslararası Aktivçilər Birliyinin Türkiyənin bu və digər şəhərlərində keçirdiyi bütün festival və sərgilərdə iştirak edirik. Bu illəri artıq bizim üzvlərin sayı 50-dən artıqdır. Bu çox sevindirici haldır. Beynəlxalq sərgilərdə çox iştirak eləmişdi. Ancaq bu mənim üçün elə bir yeni bir uğurdu ki, Uluslararası Aktiv Sənətçilər Birliyinə üzv oldum və sevinirəm, Nəvai müəllimə də təşəkkür edirəm. Kitab kataloqunun hazırlanmasında əsas məqsəd Azərbaycanın gənc və istedadlı rəssamlarını ölkəmizlə yanaşı Türkiyədə də tanıtmaqdır. Birlik isə bundan sonra da kitab kataloqları nəşrini davam etdirəcək. Qeyd edək ki, Türkiyənin Beynəlxalq Aktivist Sənətçilər Birliyi 2000-ci ildən fəaliyyət göstərir. Birlik 3 ildir ki, Azərbaycanda da təmsil olunur. Türkiyə və Azərbaycan əlaqələrinin örnək olacaq başqa bir nümunəsini isə O Səs Türkiyə yarışmasında izlədik. Həftənin sevindirici xəbərlərindən biri də Elnur Hüseynovdan gəldi. Azərbaycanın səsi Türkiyənin axtardığı O Səs oldu. Elnur Hüseynovu komandamız adından təbrik edir və gələcək fəaliyyətində uğurlar arzulayırıq. See you to face in every shadow On the wing I feel his breath Elnur Hüseynov O Səs Türkiyənin qalibi oldu. Elnur Hüseynov! İfaçı sözü gedən müsabiqəyə ötən ilin dekabrında qatılıb. İlk turda Laç kompozisiyasını ifa edən Elnur bütün münsifləri özünə diqqət yetirməyə vadar edib. Daha sonra isə tamaşaçıların və münsiflərin xahişi ilə daha bir neçə mahnı, o cümlədən yarışmaya öz möhrünü vurduğu aşk mahnısını səsləndirib. Dinləyiciləri özünə heyran edən həmyerlimizi tamaşaçılar ayaq üstə alqışlayıblar. Münsiflərin gərgin mübarizəsinə baxmayaraq Elnurun seçimi Ebru Gündəşdən yana olub. Yarışma boyu səsi ilə kifayət qədər diqqəti çəkən həmyerlimiz finala kimi bütün rəqiblərini geridə qoydu. O Səs Türkiyə musiqi yarışmasında kifayət qədər çətin mahnıları ifa edən Elnur, ilk turda ifa etdiyi Sərdab Ərənərin aşk mahnısını bir daha səsləndirdi. Yüzlərlə iştirakçını geridə qoyaraq son ana qədər qalibiyyət uğrunda mübarizə aparan və səs vermə nəticəsində yarışmanın qalibi olan 27 yaşlı müğənni 2003-cü ildə Sing Your Song müsabiqəsinin qalibi olub. 2008-ci ildə isə Samir Cavadzadə ilə birgə Azərbaycanı ilk dəfə Avrovision mahnı yarışmasında təmsil edib.
Azərbaycanın adını qonşu ölkədə layiqincə təmsil edən Elnur Hüseynovu təbrik edirik. Rənglərin su üzərində təkrarsız ahəngi nəticəsində Ebru sənət nümunələri yaranır. Osmanlı İmperiyasında Ebru üsulu ilə hazırlanan kağızlardan dövlət sənədləri və məktublar üçün istifadə olunurdu. Bu isə səbəbsiz deyildi. Çünki Ebrunun əsas özəlliyi ondan ibarətdir ki, onun hər bir naxışı təkrar olunmazdı və onu saxtalaşdırmaq mümkün deyil. Günümüzə qədər gəlib çatan ən qədim Ebru isə hazırda İstanbulda, Topkapı Sarayında saxlanılır. Bu haqda danışmağımız isə təsadüfi deyil. Türkiyə Respublikasının Gəncə Baş Konsulluğunda Ebru əsərlərindən ibarət sərgi təşkil olundu. Rənglərin su üzərində rəqsini izləyək. Türkiyə Respublikasının Gəncə Baş Konsulluğunda Ebru sənəti nümunələrindən ibarət sərgi təşkil olunub. Sənət əsərləri tədbirdə iştirak edənlər, xüsusən gənclər tərəfindən maraqla qarşılanıb. Tədbirdə Baş Konsulluğun əməkdaşları, Gəncə Şəhər İcra Hakimiyyəti, Gəncə Şəhər Mədəniyyət və Turizm İdarəsi, Uşaq Yaradıcılıq və İncəsənət Mərkəzinin nümayəndələri iştirak ediblər. Mərasimin təşkilatçısı Aynur Işıq toplantını açıq elan edərək dəvət olunan qonaqlara mərasim haqqında məlumat verib. Sonra Ebru sənətinin ustası Zaur Orucov su üzərində rəsim çəkmə sənətini qonaqlara nümayiş etdirib. Məqsədimiz Gəncədə Ebru sənətini tanıtmaqdır. Hesab edirəm ki, bu sənət daha çox gənclərin marağına səbəb oldu. Çox şad olduq bu qədər marağın olduğunu gördük. Ümidimiz artdı ki, bu sənətimiz inkişaf elə, çünki Azərbaycana aid bir sənətdir. Sonda tədbir iştirakçıları Zahar Orucovun əl işlərindən ibarət sərgiyə baxış keçiriblər. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Fuad Quluzadə, Gəncə. Bu həftə Renesans əlvan rənglərə boyandı. Gəncə və Bakıdan olan 17 rəssamın əsərlərindən ibarət sərgi təşkil olundu. Sərginin əsas məqsədi yaradıcı ruhlu gəncləri bir araya toplamaqdır. Gəncədə Gəncə Dost Gənclər İctimai Birliyinin dəstəyi ilə Gəncə və Bakı şəhərlərindən olan 17 rəssamın əl işlərindən ibarət sərgi təşkil olunub. Tədbirdə Gəncə Şəhər İcra Hakimiyyəti, Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsi, Gənclər üçün Təhsil Mərkəzi Gəncə Regional Ofisinin nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Gəncə Dost Gənclər İctimai Birliyinin rəhbəri Nərmin Hüseynova sərginin mahiyyəti haqqında qonaqlara məlumat verib. Sonra Gəncə və Bakı şəhərindən dəvət olunan rəssamların əl işlərindən ibarət sərgiyə baxış keçirilib. Tədbirdə əsas məqsədimiz nəinki Gəncə, Bakı rəssamlarının, hətta bütün digər bölgələrin, rayonların və şəhərlərin rəssamlarını bir araya toplayıb və böyük bir sərgi təşkil etməkdir. Sonda Gəncə Dost Gənclər İctimai Birliyi tərəfindən Gəncə və Bakı şəhərindən olan gənc rəssamlar diplomlarla təltif olunublar. Gülşən Zabit qızı, Meyman Abbaszadə, Pərvin Məmmədli, Gəncə. Gəncə Dövlət Dram Teatrı Bəzi Ölüm tamaşası ilə izləyicilərin qarşısına çıxdı. Tamaşanın məşqləri təxminən bir ay davam edib. Səhnə əsərində insanların bəzi ölümlü olan mübarizəsi əks olunub. Tamaşaçılarını daim yeni əsərlərlə sevindirən Gəncə Dövlət Dram Teatrı bu dəfə Bəyaz Ölüm tamaşası ilə izləyicilərinin qarşısına çıxıb. Səhnə əsərində aktyorlar Kamil Nazimoğlu, Sevinç Hüseynova və Aysel Şərifova rol alıb. Məşqləri bir ay davam edən tamaşa insanların narkotiklə mübarizəsindən bəhs edir. Bəyaz Ölüm səhnə əsərinin müəllifi Şəfa Vəliyeva, quruluşçu rejissoru Çinarə Əlizadədir. Səhnə əsəri dəvət olunan qonaqlar tərəfindən maraqla izlənib və alqışlarla qarşılanıb. Sən bunu edə bilməzsən. Sənə əsla unuta bilməyəcəyim, bəyaz bir dünya bəxş edəcəm. Əsas məqsədimiz gəncləri maarifləndirmək. Təbii ki, adından da gördüyünüz kimi tamaşanın adı Bəyaz Ölümdür. Bir növ buna pyes demək, tamaşa demək, tanıtım xarakterli. Yəni, qısa tanıtım xarakterli oyundur. Qeyd edək ki, Gəncə Dövlət Dram Teatrında yeni əsərlərin məşqlərinə də başlanıb. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Anar Məhərrəmoğlu, Gəncə. Lənkəran Dövlət Dram Teatrında yeni tamaşa nümayiş olundu. Səhnə əsəri az yaşlıların marağına səbəb oldu. Bu haqda əməkdaşlarımıza balacaların özləri danışdı. Nə
Nəcəf bəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrı həmiş olduğu kimi bu dəfə də balaca tamaşaçılarını sevindirdi. Belə ki, maraqlı tamaşa ilə teatr sevərlərin görüşünə gələn Lənkəran Dövlət Dram Teatrı onlar üçün Şah və Əks-Səda tamaşasını nümayiş etdirdi. Mən təklif edirəm ki, Şahın sarayı Şahın sarayını sağa çəkər. Orada dağ günəş şüalarının qarşısını kəsməyəcək. Ata, yaxşı dedim, Nə danışırsan sənə, qızım? Tamaşada üç qızı olan Sultan Kərim evinə günəş düşmədiyindən dağın yerini dəyişməyə qərar verir. Nəticədə qonşu ölkənin sultanı Zinnur Şah uşaqlıq dostu hesab etdiyi öz əks-sədasını eşidə bilmir və buna görə müharibə elan edir. Oğlu olmayan Sultan Kərim sərkərdə kimi qızlarını sınaqdan keçirir. Kiçik qızı Güldər sərkərdə seçilir. Güldər Zinnur Şah üçün plan hazırlayır. Vəzir Polada sözlərini təkrar edərək əks-sədası olmağını deyir. Öz əks-sədasının itmədiyini dinə inanan Zinnur Şah müharibəni təxirə salır. İki qonşu ölkə başçıları ilə sülh yaradır və həmişə belə olmaq lazımdır, sülh yaratmaq lazımdır, mehribançılıq yaratmaq lazımdır, mehribançılıq içində böyümək lazımdır, düşmənçilik toxumu olmasın uşaqların ürəyində. Biz də çalışırıq ki, bunu aşılayaq uşaqlara. Tamaşa balaca teatr sevərlərin ürəyincə olub. Tamaşa xoşumuza gəldi, çox əyləndik. Çox əyləndik, gülməli idi. Çox xoşumuza gəldi. Maraqlı idi çox. Həmişə gəlirik, ən xoş izlədiyim səhnə söz səhnəsi idi, barış səhnəsi idi. Tamaşada rolları Respublikanın əməkdar artisti Sücəddin Mirzəyev, aktyorlardan Əlibala Əskərov, Miraslan Ağayev, Zinfira Nəcəfova, Qızıl Gülgüliyeva və başqaları ifa edir. Müxtəlif sahələrdə istedadı olan uşaqlar isə Xaçmaz Yaradıcılıq Mərkəzində bir araya gəlir. 21 dərnəkdən ibarət olan Yaradıcılıq Mərkəzində uşaqlar dərsdən sonrakı vaxtlarını necə dəyərləndirir, bu haqda əməkdaşlarımız danışacaq. Xaçmaz Şəhər Uşaq Yaradıcılıq Mərkəzi 1955-ci ildən fəaliyyət göstərir. Bir neçə il öncə mərkəzdə 45 dərnək olub. Son illər isə həmin dərnəklərin bir neçəsi ləğv edilib. Buna səbəb binanın köhnə olması və otaqların sayının azlığıdır. Mərkəzin direktoru Günnara Qafarova bildirir ki, hazırda binada dərnəklərin təşkil edilməsi üçün 3 otaq ayrılıb. Hazırda mərkəzdə 21 qrup üzrə dərnəklər fəaliyyət göstərir. Uşaqlar bədii qiraət, bacarıqlı əllər, tikiş, dizayner və s. kimi qruplar üzrə istedadlarını artırırlar. Dərsdən sonra burada gəlirik, vaxtımızı şən keçiririk. Burada qəhrəmanlar rolunu oynayırıq, eynimizi dəyişirik, şən vaxt keçiririk. Biz dərsdən çıxanda sinif yoldaşlarına gəlirik, bu bacarıqlı iş dərnəyinə gəlirik. Burada çoxlu bir şey öyrənirik. Bir əvvəllər gələndə, təzə gələndə bunları heç birini bilmirdik, amma indi müəllimlərimizdən öyrənib başa düşmüşük, bilirik. Mərkəzdə müxtəlif bacarıqlara yiyələnən uşaqların əl işləri müsabiqələrdə yer tutub. Yaxın günlərdə isə dərnəyin rəssamlarının əl işləri paytaxta keçiriləcək uşaq rəsim qalereyasında nümayiş etdiriləcək. Günay Qaraxanlı, Tehran Orucoğlu, Həsən Arazov, Xaçmaz. 46 yaşlı Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı bugün də fəaliyyətini davam etdirir. Yarandığı gündən maraqlı və rəngarəng ifaları ilə dövlət tədbirlərində, konsertlərdə çıxış edən ansambl komandamıza gələcək fəaliyyətindən də danışdı. Yarandığı gündən maraqlı və rəngarəng ifaları ilə bir çox dövlət tədbirləri və konsertlərində iştirak edən Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı bugün də fəaliyyətini davam etdirir. 1969-cu ildə Fikrət Verdiyev tərəfindən ictimai əsaslarla yaradılan və 46 ildir ki, fəaliyyət göstərən ansambl hazırda yeni repertuar üzərində çalışır. Məşqlərə Gəncənin gənc ifaçıları da cəlb olunub. İşləyirik, çalışırıq, həvəsdən. Gəncəmizə mədəni qulluq eləyirik və nə qədər ki mənim ömrüm var, mən bu kollektivin üstündə yəqin ki bunlarla bir yerdə çalışıb, yeni-yeni müğənnilər, yeni-yeni repertuarlar çıxardıb xalqımıza, Gəncəmizə, Azərbaycanımıza bəxş eləyəcəyik. Fikrət Verdiyev ansamblın gələcək planlarından, görəcəkləri işlərdən də danışdı. Noruz bayramında yenə neçə ildir o Cavadxan küçəsində 2 ildir orada böyük tədbir eləmişik. Bu ildə hazırlaşırıq orada yeni repertuarla gözəl bir tədbir. Orada bax bu rəqs qrupumuzdur, oxuyanlarımızdır, dəyişmələrdir, nə bilim muğamımızdır. Hər şey orada göstərəcəyik.
Göygöl Dövlət Mahnı və Rəqs Ansamblı nəinki Gəncənin, ümumilikdə Azərbaycanın və bütün Türk dünyasının milli mədəniyyəti və onun milli ladları üzərində köklənmiş böyük bir örnəyə çevrilib. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Pərvin Məmmədli, Gəncə. Renesans davam edir. Müasir İncəsənət Mərkəzində yeni sərgi təşkil olundu. Bu və digər xəbərləri izləyin. Müasir İncəsənət Mərkəzində Alman fotoqrafı Matt Kolaş'ın Şəfa Verən Əllər sərgisinin açılışı oldu. Sərgidə nümayiş olunan fotolar Azərbaycan Fizioterapiya Assosiasiyası Mərkəzində çəkilib. Açılış mərasimində yerli izləyicilərlə yanaşı Alman vətəndaşlarının da iştirakı diqqət çəkdi. Biz hələ ilk addımlarımızı yenidə atırıq, amma artıq 3 ildən sonra belə bir möhtəşəm hadisə baş verir. Biz artıq bugün sərgidə iştirak edirik. Və bu sərginin baş tutmasında mən çox böyük minnətdarımı Zeliyə Birgit Qrafa bildirmək istəyirəm. Çünki məhz bu xanımın bizə qoşulması ilə bu sərgi alındı. Nümayiş olunan bütün fotolar göz-gözə, güvənli əllərdə kimi xüsusi adlarla işarələnib. İştirakçılar tərəfindən maraqla qarşılanan sərgi fevralın 24-nə dək davam edəcək. Nizami Kino Mərkəzində Dünya Sübdən Günbatana Dək layihəsi çərçivəsində hazırlanan Bakı Sübdən Günbatana Dək tam metrajlı sənədli filminin təqdimatı keçirildi. Bu layihə ümumiyyətlə dünyanın artıq 10-dan artıq ölkəsində keçirilib. Bu il Bakı daxil olmaqla Hindistanda və İstanbulda da layihə gerçəkləşdirildi. Əlbəttə ki, ilk növbədə məqsəd ondan ibarət idi ki, gəncləri bir araya toplamaq, onlara 3 həftəlik bir masterclass təşkil eləmək və layihənin özəlliyi ondan ibarət idi ki, masterclassda iştirak edən hər bir adam öz filmini çəkməli idi. Və əlbəttə ki, Polşadan dəvət elədiyimiz mütəxəssislər öz ölkələrində yetərincə tanınmış, oturmuş sənətli film ustalarıdır. Onu da bildirim ki, artıq layihənin ikinci hissəsi fikirləşilir və yəqin ki, sentyabr-avqust aylarında layihənin ikinci hissəsi Bakıda yenə də baş tutacaq. Təqdimat mərasimində yerli qonaqlarla yanaşı, həmçinin layihənin Polşadan olan müəllifləri və prodüserlər də iştirak etdi. Miroslav Dzembinski və Maciej Drigas tərəfindən yaradılan Dünya Sübdən Günbatana Dək layihəsi bugünə qədər Kiyev, Moskva, Pekin, Tokyo, İstanbul və digər ona yaxın şəhərlərdə reallaşdırılıb. Komandamızla birlikdə sizin tələbələrinizlə Bakı Sübdən Günbatana Dək layihəsində çalışdıq. Film 3 həftəlik master klasının nəticəsidir. Bu, ustad dərslərində gənclərə dünyaya bir yaradıcı insan kimi baxmaq vərdişləri öyrədilib. Azərbaycan bu layihənin gerçəkləşdiyi ilk ölkə deyil. Layihə mənim böyük arzularımın nəticəsidir. Layihə çərçivəsində 18 qısa film çəkilib. Bu filmlər gənc rejissorların şəhər həyatından bir hissəni seçib, saatlarla çəkiliş apardığı materialdan müəllimlərin nəzarəti altında yaratdıqları 3-4 dəqiqəlik sujetdən ibarətdir. Bunun nəticəsində şəhərin canlı təsviri kimi 50 dəqiqəlik Bakı Sübdən Günbatana Dək tam metrajlı sənədli filmi meydana gəlib. Qeyd edək ki, layihənin Azərbaycandakı tərəfdaşı Mədəniyyət və Turizm Nazirliyi və Azam Film Studiyasıdır. Şəmkir şəhər Heydər Əliyev mərkəzində gənc yazarlarla növbəti görüş keçirildi. Görüşün əsas məqsədi gənc yazıçıları üzə çıxarmaqdır. İzləyək. Şəmkir şəhər Heydər Əliyev mərkəzində Gənc Yazarlar Klubunun növbəti görüşü keçirilib. Klub ayda 2 dəfə gənc yazarlar və oxucularla bir araya gəlir. Yeni yetmələrin iştirak etdiyi görüşdə yazarlar oxucuları ilə birlikdə kitabları, əsərləri müzakirə edir və səhnələşdirilmiş hansısa əsəri filmini izləyirlər. Yeni fəaliyyət göstərən klubun tərkibində 15 nəfər gənc yazar və 500-ə yaxın gənc oxucu var. Biz gənclər üçün çox sevindirici haldır ki, Şəmkirdə belə bir klub yarandı. Yəni, Şəmkirdə bilirik ki, Respublikamızda son vaxtlar ədəbi fəaliyyətə maraq çox azalıb. Bizim də məqsədimiz ondan ibarət olacaq ki, yəni gənclərə ən azından ədəbi hissləri, ədəbiyyat sevməyi aşılayaq. Gənc Yazarlar Klubunun əsas məqsədi gənc istedadları üzə çıxarmaq, onların yaradıcılıq məhsulunu artırmaq, ədəbi mühit, mövcud durum, qarşıda duran vəzifələr kimi mövzularda bilgilənmək, gənc yazarların əldə etdiyi uğurlarla tanış olmaq, onların istəklərini, qayğılarını öyrənmək və müvafiq təkliflərlə çıxış etməkdir. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Şəmkir. Xətai Sənət Mərkəzində bu həftəni də başa vurduq. Komandamız Azərbaycanın sərhədsiz gözəlliyini təqdim etməyə davam edəcək. Növbəti həftənin də mədəni gündəmini bizdən xəbər alın. Gələn həftə görüşənə dək. Hələlik.